Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, mülayim cənub küləyi əsəcək və havanın temperaturu gecə 11-15 dərəcə isti, gündüz 18-23 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi şimal və qərb rayonlarında arabir yağıntılı olacağı gözlənilir. Şimşək çaxacağı dolu düşəcəyi ehtimalı var. Havanın temperaturu gecə 11-16 gündüz 23-28 dərəcə isti olacaq.